Cərimələr bir çox hallarda deyilənə görə effektiv olur, müəyyən dəyişikliklər müşahidə edilir müsbət tərəfə. Siz işin peşəkarısınız, bu sahədə bizdən çox bilirsiniz. Qanunsuz parklanmalarla bağlı cərimələr artırılırsa, bu ümumi vəziyyəti dəyişəcəkmi? Mən deməzdim tam olaraq mənzərə bizim indi gördüyümüzdən tam fərqli olacaq. Sadəcə olaraq birinci növbədə şərait yaradılma məsələsi də diqqət mərkəzində olmalıydı. Bəzən aidiyyəti qurumlar deyir, filan-filan yerlərdə parklanma yeri yaratmışıq, yeni parking yerləri. Amma yenə də görürsünüz nə qədər insan narazılıq edir ki, parklanma yerlərini tapmaq çətindir. Bugün qanunvericiliyə edilən dəyişikliklər hələ birinci oxunuşdu, ikinci, üçüncü oxunuşdan sonra bu məsələ qüvvəyə minəcək və düşünürəm ki, belə deyək, sürücülər bəzən məcburən qaydaları pozurlar, məcburən ikinci cərgədə dayanırlar, məcburən səkidə maşın saxlayırlar. Çünki deyək ki, məktəb ətrafında hansısa bir insan boş-boşuna gətirib maşın saxlaması hər halda. Məktəbin ətrafında, məsələn, dünən ibtidai siniflər üçün tətil idi. Şəhərdə gördünüz, sıxlıq yox idi. Boş idi yollar. Gördünüzmü? Effekt budur. Söhbət təhsil məsələlərindən gedir, söhbət digər idarə məsələlərinin mərhələri iş prosesindən gedir. Hamı eyni vaxtda, saat 8-də, 9-da işə gəlir, hamı da eyni vaxtda 5-də, 6-da işdən çıxır. Yəni, bu tendensiyanı müəyyən qədər dəyişmək olar, məktəbli avtobusları sistemini işə salmaq olar. Yəni, xüsusən də görürsünüz, mən ailədə böyük uşaqlar özləri rahat şəkildə gedib gələ bilirlər dərsə. İbtidai siniflər gördünüzmü? Bax, bir gün dünən ibtidai siniflərin dərsi olmadı, bütün şəhərdə boşluğu biz gördük. Yəni, heç kim də gəlib boş-boşuna məktəb ətrafında maşını saxlamır. Hamı istəyir ki, məsələn, son vaxtlar bir az təhlükəli vəziyyət yaranıb, məsələn, narkotik vasitələrdən geniş istifadə, məktəblərdə ara sıra informasiya daxil olur. Hamı ehtiyat edir, istəyir ki, məktəbə birbaşa övladını qoysun sinifə, götürsün, oradan da təhvil alsın müəllimindən, götürüb aparsın. Ona görə insan gəlib məktəbin qabağında maşını saxlayır və məktəblər də elə salınıb ki, əksəriyyəti də Sovet dövründə tikilmiş məktəblərdir. O vaxt avtomobilləşmə yox idi. İndi məktəb ətrafında haradasa boş yer görən kimi bina tikirlər. Məsələn, bu ayda mən sizə bir nümunə deyim. 203 nömrəli məktəb var. 203 nömrəli məktəbin stadionunu satdılar Misir Mərdanov cənablarının vaxtında və yerində bina tikdilər. Stadionu təsəvvür edirsiniz, gedib baxa bilərsiniz. Həm göz xəstəxanası var idi orada. Ta qədimlərdən qalma bir xəstəxana idi. Bütün bölgələrdən hamı insanlar axışırdı oraya göz xəstəliklərlə bağlı. Xəstəxananı və məktəbin stadionunu satıb bina tikiblər yerində indi, dəbdəbəli. Keçmiş məmurlardan da biri idi. Yəni, budur. İndi o binada hələ yaşayış yoxdur. İndi birazdan o binalarda yaşayış başlayanda vəziyyət tamam başqa cür olacaq. Mən düşünürəm ki, şərait yaradılması və yaxud da hansısa bir formada vəziyyətdən çıxış yolunu tapmaq olar. Bugün geniş hektarlarla ərazini parklanmaya ayırmağa heç bir ehtiyac yoxdur. Xüsusi qurğular var ki, 2 mərtəbəli, 3 mərtəbəli, 4 mərtəbəli binaları hətta belə parklanmaq üçün gətirib çıxara bilirlər. Bugün qəbul olunan dəyişikliklər, belə deyək ki, 48 saatdan artıq parklanma üçün nəzərdə tutulan yerdə maşın saxlamağı qadağan edir. Əlillər üçün dayanan, nəzərdə tutulan yerdə maşın park etməyi nəzərdə tutur. Eyni zamanda ikinci cərgədə, üçüncü cərgədə, səkidə, yol ayrıcına 5 metr qalmış saxlanılardır. Bunlar mən ayrı-ayrıqda qısaca deyim, məsələn, ikinci, üçüncü cərgə tamam biabırçı bir mənzərədir. Yəni, bunu etmək artıq digərlərinə konkret hörmətsizlik etməkdir. Elməti bəy, burada bir məsələ də var. Elə onu danışırıq ki, İndi birinci oxunuşda İnzibati Xətalar Məcələsinə dəyişikliyi qəbul olunub, bunun ikinci, üçüncü oxunuşu da var. Məbləğlər, yəni cərimə məbləğinin artırılması parklanma ilə bağlı vəziyyəti qismən düzəldəcəkmi? Çünki Bakıya havadan baxanda yollarda çox eybəcər bir mənzərənin şahidi oluruq, sırf parklanma ilə bağlı. Bilirsiniz, mən indiki mənzərənin 20-30% dəyişəcəyini düşünürəm. Çünki, məsələn, baxın, avtobus dayanacağında avtomobili park etmək 40 manatdır. Amma gəlin, məsələn, axşam tərəfi çıxağın kukla teatrın qarşısına, baxın, görün, avtobus dayanacağında necə saxlayır və kimlər saxlayır? Bahalı-bahalı maşınlar. O adamlar o 40 manata bilirsiniz nə kimi baxırlar. Elə bilin ki, parkovşika bir pul verirlər. Yəni, o adamların girib çıxdığı restoranların qarşısında da mən ara sıra müşahidələr aparmışam. Onlar çıxırlar oradan, imkanlı adamlardırlar, bahalı-bahalı maşınlardan. Hətta bir-biri ilə rəqabətə girərək
o parking nəzarətçisi kimi yanın o sarı jiletli şəxslər ki yaxınlaşır. Biri onlara məsəl üçün 100 manat verir, biri çıxardır 100 dollar verir ki mən daha çox pul verdim. Ona görə yəni o parkinqlərin qabağında işləmək elə bilin ki hardasa bir yaxşı vəzifəyə düzəlmək kimi bir şeydir. Ora hər adamı buraxmırlar. Baxın, o adam üçün doğrudan da o 40 manat heç nədir. O yenə gəlib ikinci dərəcədə saxlayacaq ki 40 manat. Onda biz bu bu məbləğləri yenə, boşuna artırırıq da cərimə məbləğləri. Yox, yox, yox. İndi baxın da təsir olacaq, yəni o imkansız adamlara. Amma müəyyən qədər bəzən görürsüz ki cəmiyyətə açıqca hörmətsizliyini gizlətməyən sürücülər də var. Məsələn, bir 50 metr qabaqda baxır, özü görür ki 20 metr, 30 metr qabaqda boş yer var. Amma mütləq gəlir ikinci dərəcədə saxlayır. Nəsə bir psixoloji problemdirmi, nədirmi və yaxud da göstərmək istəyir ki, tutaq ki, məktəbdən uşaq çıxacaq, uşağın yanında o digər sinif yoldaşları mütləq görsün ki, bunun oğlu hansı maşına minir, bahalı maşındır, görsün. Ya bu göstəri lazım deyil, 20 metr qabaqda dayanıb gəlmək olar. Bəzi yerlərdə şərait var. Amma ümumilikdə bu təhsil prosesi ilə bağlı demirəm, məktəbləri söküb harda saparıb tikəcəyik, mümkün deyil. Məktəbli avtobusu deyilən bir xidmət yaratmaq lazımdır. Məsələn, mən özüm Bayıl qəsəbəsində yaşayıram deyə oradan daha çox nümunələr gətirirəm. Məsələn, bir bahalı bir məktəb açılıb bu yaxınlarda, Bayıl qəsəbəsində, bu Gülbal Əliyev küçəsində. Və məktəbi tikənlər Bakı Nəqliyyat Agentliyini də, yol polisini də aldadıb ki, bizim məktəbimiz pullu məktəbdir, burada təhsil təxminən 5000-7000 manatdır. Və burada təhsil alan uşaqlar yalnız avtobusla gedib gələcək. Və bugün biz o mənzəriyə baxırıq ki, xeyr, heç də elə deyil. Avtobus gəlir boş-boşuna, durur o məktəbin qabağında. Təsəvvür edin, bir ailədən iki uşaq gəlir məktəbə. Biri deyək ki, birinci növbədir, biri ikinci növbədir. Bir maşın gəlir o birinci növbənin uşağını götürür, o biri sürücü ikinci növbə, 10 dəqiqədən sonra görürsünüz ki, o da ikinci növbəyə gələn uşağı gətirir. Yəni, bir evdən ora iki maşın gəlir. Soruşursan ki, bəs nə oldu? Pandemiyanın təsiridir, heç kim avtobusa maşın buraxmır. Qardaş, bəs niyə cəmaatın yolunu kəsirsən? Mən evimə gedə bilmirəm. Mən artıq müraciət eləmişəm ki, başqa bir istiqamətdən yol var, gətirin ora svetofor qoyun. Biz heç olmasa oradan məhəlləmizə girib çıxa bilək. Ziya Bünyadov prospektində də eyni bahalı məktəb var. Birini də siz tanıyırsınız, məşhur bu Milli Məclisdən yuxarı qalxanda o bahalı məktəb. Orada təsəvvür edin, dərs vaxtı Şəhidlər xiyabanının yanından düz Badamdar qəsəbəsinə qədər tıxac yaranır. Orada. Bilmirəm, bunu bahalı məktəblərlə əlaqələndirmək doğrudur yoxsa yox. Belə götürək də, inşaatçılar metrosunun ətrafında da həmişə eyni vəziyyətdir. Eyni vəziyyətdir. Orada baxmayaraq baxın, ki, bahalı məktəb yoxdur. Adi məktəblərdə hamının maşını yoxdur və adi məktəblərin şagirdlərinin əksəriyyəti orada komplekt yaşayan insanlardır. Piyada da gəlib gedə bilirlər. Amma o bahalı məktəblərə bir də görürsünüz ki, xırdalanan da uşaq gəlir. Biz keçən dəfə Vüqar müəllimlə söhbət edirdik, Fidan yadında deyəkin ki, Milli Məclisin üzvü Vüqar İskəndərovla. O qeyd elədi, bu inzibati xətalı məcəlləsinə dəyişiklikdən danışırdıq və parklanmanın tənzimlənməsindən söhbət edirdik. Dedi, Ukraynanın, Rusiyanın təcrübələrindən istifadə olunacaq. Bilmirəm, maraqlanmısınız yoxsa yox, bu təcrübələr nədən ibarətdir və o təcrübəni Bakıda xüsusən də tətbiq eləsək bir fayda verə bilərmi? Bilirsiniz, müxtəlif təşriflər, ideyalar var. Məsələn, həftənin tək günü tək nömrə ilə başlayan maşınlar çıxsın, cüt günü cüt nömrə ilə başlayan maşınlar çıxsın xəttə və yaxud da başqa bir metodlar var ki, iş saatları dəyişilməlidir. Eyni zamanda dərs saatlarında müəyyən fərq yaranmalıdır. Məsələn, pandemiya dövrünün müəyyən bir üstün cəhətləri də oldu ki, biz məsəl üçün dərs prosesinin fərqli saatlarda başlamasının effektini gördük ki, məktəblərin qarşısında tıxac olmurdu. Məsələn, bütün dərslər 8-də başlamırdı. 8-30-da başlayan da var idi, 9-da başlayan var idi, 10-da başlayan var idi. Və mən şəxsən tam əminliklə deyirəm, həmin tarixlərin görüntülərini bir daha açıb baxa bilərik ki, məktəblərin qarşısında sıxlıq olmurdu, problem olmurdu. Ona görə, yəni, eyni vaxtda hamı mütləq eyni vaxtda dərsə getməlidir, hamı eyni vaxtda dərsdən çıxmalıdır. Müəyyən layihələr var, amma Rəhman bəy dedi, çox bahalı layihələrdir. Yəni, bugün üçün onları reallaşdırmaq çox çətindir. İndi, baxın, qanunvericiliyə də dəyişiklik elədilər. Əvvəl Bakı Nəqliyyat Agentliyi düzdü qanunda nəzərdə tutulmasa da kameralar vasitəsilə cərimə yazırdı. İndi o səlahiyyət həm də yol polisində olacaq qanun qüvvəyə minəndən sonra. Ona görə, ümumiyyətlə, parklanma ilə bağlı hələ sürücülərimizin qara günləri qabaqdadır. Yəni, mən bu bəd xəbəri vermək istəməzdim, amma yəni, daha pis günlər qabaqdadır. Çünki yol polisi də çəkəcək, Bakı Nəqliyyat Agentliyi də çəkəcək, kameralar vasitəsilə də çəkilən
belə deyək də, avtomobillərin qeydiyə alınması çox rahatdır. Əvvəl deyək ki, bir 10 maşın qaydanı pozurdu. Bir əməkdaş gəlirdi ikisinin şəkilini çəkənə kimi, o birisi 8-ini gəlib maşını götürüb qaçırdı. Biraz vəziyyətdən çıxa bilirdilər. İndi kameradır, xüsusi texniki vasitədir. Ucudan tutma hamısını çəkəcək, qeydə alacaq və onda narazılıq daha çox yaranacaq. Yaxşı, biz bu narazılığın qarşısını necə alacaq? Şərait yarada bilirikmi? Bilmirik. Yəni, Ukraynadan, Rusiyadan, lap Avropanın müxtəlif ölkələrindən nümunə gətirə bilərik. Amma mən sizə səmimi bir sual verim. Avropada avtobus dayanacağında dönər köşkü görmüsünüz? Görməmişəm. Məsələn, Avropada Səkidə çayxana, restoran, otel tikən görmüsünüz, bina tikən görmüsünüz, görməmişsiniz, görə də bilməzsiniz. Amma bizdə, məsəl üçün, Səkidə bina tikirlər. Məsələn, bu yaxınlarda Xırdalanda yadınızdadır mı? Sosial şəbəkələrdə də yayıldı və getdilər onu, sonradan sökdülər. Yəni, o yayılmayana qədər bəyəm görmürdülər ki, Səkidə çayxana tikirlər. Bəs yaşayış binalarının altında parklanma yerlərinə, parking yerlərinə bağlı vəziyyətə biz baxsaq? Çox gözəl mövzu elə budur, əsas hədəf budur. Məsələn, bu yaxınlarda Bakı Nəqliyyat Agentliyi monitoring aparıb Nəsimi rayon ərazisində 43 binanın cəmi 6-sında normal parklanma şəraiti aşkarlanıb. 43 binanın 6-sında, bu çox belə dəhşətli bir məsələdir. Hətta Baş Prokurorluq rəsmi açıqlama verdi ki, bu yeni tikilən yaşayış məntəqələrinin ərazisində parklanma qaydalarına əməl etməyənlərə qarşı cinayət işi açılacaq. Niyə? Çünki polis, təcili yardım, yanğın söndürən əraziyə daxil ola bilmir. Bir mənzil yanır, hansı ki, yanğın söndürən onu vaxtında müdaxilə edib söndürə bilərdi. O gəlib ora çatana kimi, o sistemi qurub müdaxilə edənə kimi yanğına baxırsınız ki, daha böyük fəsadlar verdi. Və nədən baş verir? Çünki xaotik parklanma var. Komendant nəzarət eləmir. Sahə müvəkkilləri heç olmasa arada bir fərdi söhbət aparmır. Rayon yol polis şöbələri bu cür binalara mütləq girməlidir. Təbliğat xarakterli söhbətlər, ən azından marifləndirici lövhələr asmalıdır ki, sizin bu əcaib parklanmanız bir gün elə sizin mənzilinizin yanıb kül olmasına səbəb olacaq. Bir gün sizin mənzildə bir xəstəyə təcili yardımın vaxtında müdaxilə etməməsi nəticəsində ağır fəsadlara gətirib çıxaracaq. Bunu insanların şuuruna mənə gəlir ki, hop durmaq lazımdır, çatdırmaq lazımdır. Bu gün o binaların tikintisinə kim rəy verib? Siz, Bidan xanım, gedin bir ev tikin, görün sizin başınızın üstündə neçə qurum gəlib dayanacaq. Amma bəzən biz baxıb görürük ki, böyük bir bina tikilib, satış üzrədir, satılmaq üzrədir, amma məlum olur ki, binanın heç bir sənədi yoxdur. Yaxşı, bu bina necə tikilib? Səki kəsilib, yol kəsilib. Binalarda parklanma mütləq lazımdır. Bu yol hərəkəti haqqında qanunda da var, şəhər salma qaydalarında da var, digər qanunverici aktlarında da var, nəzərə alınmalıdır. Sahibkar bunu mütləq nəzərə almalıdır. 250 mənzillik bina tikirsə, ən azı 400-500 maşının saxlanması üçün yer olmalıdır. Çünki bunun, əgər yeni mənzil alan insan tutaq ki, 150 min, 200 min manata ev alırsa, bunun yəqin ki, özünün də maşını olacaq, gələcəkdə həyat yoldaşının da olacaq, birazdan övladına da maşını alacaq, bunun evinə qonaqlara gəlib gedəcək. Yəni, bunu nəzərə almalıdır, amma bugün 500 mənzilli bina tanıyıram ki, həyatında 17 maşının park eləməsi üçün yer yaradır. Bəs salam. Elməttin bəy, az əvvəl statistik rəqəm təqdim elədi. Hansı ki, dediniz, Bakı Nəqliyyat Agentliyindən bu rəqəmləri bildiriblər ki, 43 binadan 6-sında parklanma şəraitinə riayət edilir. Şərait var. Bəs o digər binalar ki, var, məsələn, 37 bina, onunla bağlı hansı tədbir görülür? Sadəcə cərimələnirlər? O bir misal var, mən sizə deyirəm, bilənlər bilsin, bilməyənlər də bilənlərdən öyrənsin. O heç nə, o digərlərinin də sakinləri elə harada şərait görsələr, orada saxlayırlar. Bugün, bilirsiniz, xaotik vəziyyət niyə yaranıb? Daha çox sıxlığın şahidi oluruq. Niyə? Çünki əvvəllər deyək ki, imkan var idi, səkilərdə maşın saxlayırdılar, başqa yerlərdə bu kameralar yox idi, kim harada gəldi maşın saxlayırdı. İndi sanki o səkilər hündürləşib, bardürlər hündürləşib, tumbalar bastırılıb, artıq orada heç kim maşın saxlaya bilmir. Kamera çəkir deyə, hamı hərəkətdədir. Adam var ki, bir saat şəhərdə boş-boşuna gəzir ki, nə vaxtsa bizim məhəllədə aptekin işçiləri oranı bağlayıb çıxıb gedəcəklər, orada yer boşalacaq, gedim, mən maşını saxlayayım, evimə gedim. Belə insanlar var. Məsələn, həqiqətən bir saat boş-boşuna şəhərdə gəzir, maşını sürür. Saxlaya bilmir, çünki saxlasa cərimə gələcək. Ona görə gəzir də öz üçün. Sürət aşağı, tıxac, radioya qulaq asır, vaxtını keçirir. Baxın, belə bir situasiyada biz nə edə bilərik? Mən məsəl üçün təklif edirəm ki, bugün dayanma durmanın qadağan olunduğu elə küçələr var ki, orada inanın ki, bir cərgə üzrə parklanmada heç bir problem yaranmır. Məsələn, bir nümunə deyim sizə, bunu dəfələrlə də demişəm.
muzey mərkəzinin qarşısı, bulvarda Saat Qülləsinin yanından Kukla Teatrını keçən kimi, baxın, yol sınır sanki. Əlavə sağ tərəfdən bir zolaq yaranır. Hələ mən orayla düz axıra kimi gedən bir sürücü görməmişim. Çünki adətən orada parklanma əvvəllər olurdu. Məsələn, orada bir gecə parklanma heç kimə problem yaratmır. Mən deyirəm ki, məsələn, Kukla Teatrına yayda günün istisində bir uşağı tamaşaya gətirmişsiniz. Biz gedib Azadlıq meydanının altında maşınımızı park eləməliyik. Uşağı oradan sürüyə-sürüyə gətirməliyik Kukla Teatrına. Sonra deyirsiniz, muzey mərkəzinə niyə gedən yoxdur muzeyə? Sonra deyirsiniz, Kukla Teatrı niyə boş qalır? Qardaş, sən onun ətrafını elə vəziyyətə salmasan ki, ora heç kim gəlmək istəmir. Necə gəlsin? Yəni, bilirsiniz, hər şeyi danışmaq maraqlıdır. Çox giləcüzar elədik biraz. Neftçilər prospekti başdan başa dayanma durma qadağan olunan nişanlarla dolub. Amma yaxınlıqda, siz deyirsiniz, amma yaxınlıqda ticaret mərkəzi var, yəni onun parklanma yeri də var. Sadəcə, məsələ ondan ibarətdir ki, məsəl üçün, Neftçilər prospektində o ticaret mərkəzini nəzərə alsaq, digər ərazilərdə o cür komfort şərait yoxdur. Yəni, şəhərin müxtəlif yerlərində, məsəl üçün, Yasamal ərazisində 5 mərtəbədən ibarət bir parklanma yeri olsa, sürücülər gedib pulu verib rahat saxlayardı orada. Niyə boş-boşuna şəhərdə fırlanmalıdır ki? Sistemi... İntellektual bir sistem qurmaq olar və artıq Bakı Nəqliyyat Agentliyi statistika dairəsinin yaxınlığında bir model olaraq, bir nümunə olaraq bir parklanma yeri yaradır. Mən yəqin ki, sabah ora baş çəkəcəm. Bir mobil tətbiq üzərindən hətta siz artıq şəhərdə və yaxud da olduğunuz yerdə harada boş parking yeri varsa onu görə biləcəksiniz. Belə bir mükəmməl sistem yaranır. Düzdür, özəl bir müəssisədir, amma Bakı Nəqliyyat Agentliyinin sifarişi ilə bu işləri görür. Mən elə gəlir ki, müəyyən qədər bu texnoloji imkanlardan istifadə edərək vəziyyətdən çıxa biləcəyik. Amma deyirəm, yəni, 100% biz o effekti görə bilməyəcəyik. Çünki megapolislərdə, xüsusən bu Bakı şəhəri kimi qədim və sonradan da o tikinti bumuna məruz qalmış şəhərlərdə bu mümkün deyil. Məsələn, Qazaxıstan paytaxtını gördünüz, məcburən başqa şəhərə köçürdülər. Mümkün deyil. Yəni, təzədən vaxtında imkan yaradılıb, tikilib, yenidən o binaları sökmək çox bahadır. Çox bahadır. Yəni onu yəni bu gün dövlətin mən istəməzdim ki, diqqəti o şeylərə yönəlsin. Sadəcə olaraq təbliğat da aparmaq lazımdır və şərait yaradılmalıdır. Məsələn 20 yanvar ətrafında biz dünən reyd elədik. Yarım saatdan sonra mən şəxsən oranı gəzdim, yenə həmən su, həmən kasa. Heç nə dəyişmədi. Niyə insanlar getmək istəmir avtovağzala? Niyə istəmir? Çünki onu məcbur eləyən yoxdur. Konkret onun hədəf kimi seçən yoxdur. Çünki o bilir ki, reyddir, buradan çıxaq, yarım saatdan sonra reyd bitəcək, mən gəlib yenə maşını orada saxlayacağım. Baxın, avtovağzaldan çıxıb Qubaya getmək nə problem yaradır ki? Amma insanlar məcbur gəlir ki, yox, mən 20 yanvarda minməliyəm. Demək rahat deyil. Şamaxinkada minməliyəm. Yox, avtovağzalda bu şərait var. Yox, başa düşdüm. Deməli, oradan avtovağzala getmək olsun rahat deyil. Avtovağzaldan 20 yanvar stansiyasının bir qolunda artırdılar, avtovağzal stansiyasında. Oradan da düşdü, gəlib nə qədər piyada getsin. Yox, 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 orada şərait yaradırlar. Avtovağzal rəhbərliyi, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi dəfələrlə çağırış edir o sürücülərə ki, gəlin, biz sizə şərait yaradırıq. Sadəcə qazancınızın müəyyən bir hissəsindən bizə ödəniş edəcəksiniz. Çünki biz sizə şərait yaradırıq. Biz sizi tibbi müayinədən keçirəcəyik. Avtomobilinizə texniki müayinə olacaq, baxış olacaq. Yəni siz nəzarət altında fəaliyyət göstərəcəksiniz. Amma bizim sürücü kontingenti, yəni həmin o sürücülər nəzarət altında işləmək istəmirlər. İstəmirlər, onda cərmələrini ödəsinlər. Cərməni də ödəməmək üçün gah nömrənin üstünü bağlayırlar. Onun da 500 manatdan 800 manata cərməsi var. Gah maşının o bagajın açıq qoyurlar ki, nömrə görünməsin. Nə qədər problemimiz var, Elmətdin bəy? Mən sadəcə bilmədim, siz bağlı maşınları qarşısınız, yoxsa... Yox, ümumi problemlər çoxdur. Yəni, parklanma ilə bağlı deyim ki, sizə bugün qanun qəbul olunacaq, sabah bütün hər şey həll olunacaq. Bu mümkün deyil. Çünki dediyim kimi, elə dərindən problemlərin izin qoyublar ki, mümkün deyil. Yəni, dediyim kimi, məsələn, Bakı Nəqliyyat Agentliyi özü aşkarlayıb, üzə çıxarmış ki, məsələn, Nizami rayon ərazisində, Qaraqaray prospektində dönər kioskun qoyublar avtobus dayanacağına. Onu oradan götürmək mümkün deyildi. Hətta avtobus dayanacağına qapısı açılan bir restoran aşkarlamışdılar. Yəni, bilirsiniz, bu fonda siz deyirsiniz ki, niyə həll olunmur, necə həll olunmur? Biz də elə ola görürsün. Onda üstünə gedəndə deyir, arxasından bir sosial təminatlı biri çıxır. Biri deyir, mən qaziyəm. Biri deyir, nə biləm, əlilə. Qanun hamı üçün qanun. Mənə kömək elə, mən bəs çörəyim haradan çıxacaq. Bunu unutmayın. Məsələn, 20 yanvar dairəsində taksi sürücülərinin üzərinə biraz bərk gedəndə, biliyorsunuz, biri protez qolunu çıxardır, atır ki, bəs mən necə dolanım. Biri ayağını çıxarır, atır. Biri özün doğramağa cəhd göstərir, intihara cəhd göstərir. Elmətdin bəy. Çox çətindir.